Bismillah, elhamdullah və səlatu və salamü alə rasulillah və bəad. Müslümanın müslüman üzərində olan hüquqları barəsində Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Əbu Hüreyra radillahu anhdan yana hədisdə belə buyurmuşdur. Müslümanın müslüman üzərində 6 hüququ var. Onu da olanlar dedilər: Ey Allahın elçisi, onlar hansılardır? O buyurdu: Onunla qarşılaşdıqda salam ver, səni dəvət etdikdə qəbul et, səndən nəsihət istedikdə nəsihət ver. Askırıb elhamdullah. Yəni Allah həmd olsun deyəndə sən də ona yerhamkallah. Allah sənə rəhmet etsin deyə. Xəstələndikdə ziyarət et. Vəfat etdikdə cənazəsini müşahidə et. Müslümanın müslüman üzərində haqqları bununla kifayətlənmir. Bu barədə İbn Muflih rəhməhullah buyurur. Müslümanın müslüman üzərində haqqlarından ayıbını örtsün, xatasını bağışlasın, gözünün yaşına rəhmet etsin, səhvini keçsin, üzrünü qəbul etsin qeybətinə izin verməsin daimi nəsihət etsin dostluğun qorusun tapşırığını yerinə yetirsin dəvətə icabət etsin hədiyyəsini qəbul etsin əlaqələri gücləndirsin nemətinə təşəkkür etsin gözəl köməkli yetsin ehtiyacın ödəsin istəyəndə tanışlıq etsin yəni tanışlıq lazım olarsa tanışlıq versin asqırdıqda cavab versin itirdiyini tapmağa yardım etsin Dostluq etsin, düşmənçilik yox. Ona zülm edənə qarşı kömək eləsin. Başqasına zülmdən onu qorusun və bu işdə onunla razı olmasın. Onu alçaltmasın. Özünə istədiyini ona da istəsin. Özünə istəmədiyini ona da istəməsin. Subhanallahi və hamdik və şadan la ilah illəh vəstahrul qatublik.